Allah korusun. Mən də burada bir hədiyyəm var. Sərxan desin, bu nə xurmasıdır? Bu deməli Məhəmməd Peyğəmbər sallallahu əleyhi və səlləmin tək bu xurmanı yiyib. Tək bu xurma. Bu xurmadan yoxdur. Yəni bu qara xurma. Amma bu kip bağlıdır. Bunu Sərxan bəydən rica edəcəm. Sərxan aç onu. Çünki mən çətin olar. Bəs bu nədir Nazəni xanım? Elə onu da açaq. Ondan sonra mahnını eşidək. Bu da Kəbədə nə olur ki? Ay, Allah qəbul eləsin. Çox sağ ol. Allah. Bu da sizin maşınlar üçün. Bax. Çox sağ ol. Ay, nə qəşəngdir. Baxacam indi dadına, çayını içməyə. Allah qəbul eləsin. Bu xurma bağı yox, xurma bağından olan bu Məhəmməd Peyğəmbər sallallahu əleyhi və səlləm yediyi xurmadır. O xurma isə qızına hədiyyə etdiyi xurma bağındandır. Nə gözəl. Maşınlarınıza əsasən. Çox sağ olun. Va bizi düşünməyiniz. Uğur gətirsin. Mikrofona, mikrofona Nazənə xanım səssiz. Allah xeyir gətirsin, uğur gətirsin, bərəkət gətirsin. Allah Taala sizə də nəsib eləsin. Günah. Bir bambaşqa dünyadır. Mən Sərxana həmişə minnətdaram. Hər zaman da minnətdar olacağam çünki o gözəlliyi, o dünyanı mənə bəxş eləyən Zaur şey Sərxan vasitəçi olub da. Yəni Allah yol açıb. Bax, o, amma Sərxan vasitəçi. O bizim Zaur da deyə bilərsən. Zaten mən bağış eləyə bilərəm, sevirəm. Biz də sizi sevirik. Sərxan bizim üç xanım Nazımızla oynayıb orada. Yəni balaca şey deyil. Hətta yoldaşım da mənə dedi ki, Nazər nə olar, nə istəyirsən, onu çox yormayın, kişi xeylağıdır. Siz onu yormayın. Yəni adətən insanı gedirsiniz. Yolda tanıyırsan da, özdə uzaq yol çıxanda daha yaxşı tanıyırsan. Əminəm dostluğunuz daha da möhkəmləndi. Üzüm çönürdü, nə də çönürdü. Gecikəndə. Yox, gecikəndə və yaxud da ki, haradasa bir kəlmə deyirəm, səhlənkarlıq eləyəm. Bilsən, o da özüm üçün demirəm ki, siz bunlar üçün deyirəm ki, qayda qanunla. Bəli. Qanunun əziyyətini sərbər getməsin. Həm də siz artıq 4 dəfə olmuşsunuz, bilirsiniz də hansı qaydalar, qanunlar var. Bəli, yəni ki, bir adam bir yerə gedirsə, bu ziyarətə gedirsən, bu insanlar başa düşməlidir ki, bu sən turist kimi getmirsən, gəzməyə getmirsən. Kəbə baxmaq Sərxan üçün deyil. Sərxan giribəyə o dünyanın içinə. Kəbə baxmaq üçün deyil ki, Kəbə ziyarət üçündür, ümrə, onun qanunları var. Hamısını addım-addım düzgün yerinə getirməlisən ki, o batil olmasın. Allah qəbul eləsin. Amin. Və mən təşəkkür eləyirəm bu ziyarətdə bizi düşündüyünüz üçün və gətirdiyiniz Quranı evimizin ən yüksək nöqtəsinə yerləşdirdim. Sərxan bəy, siz ki orada ol, bizi düşünmüsünüz və dünən də mənə telefonda söylədiniz ki, sizin üçün dualar etdik. Mən buna görə sizə ayrıca təşəkkür eləyirəm. Təbii ki. Allah sizi var eləsin. Olsun ki, Dilavəri gəlin kösürdəsin. Amin Allah. O yaraşıqlı var, Zahurdan da yaraşıqlı var. Davudik. Ona gəlin gətirəsiniz və iki qızınız, iki oğlunuz olsun inşallah. Can, amin inşallah. Hədi ikiyə vuralım. Allah sizin balalarınıza qismət eləsin. Amin. Nazənin xanımın övladına qismət eləsin. Amin. Nazənin xanım, eşidəyim o mahnını. Çünki hər kəs səbirsizlənir artıq.